Tez-tez sistit olursunuzsa 5 məsləhətə əməl edin. Sistit sidik kisəsinin iltihabıdır. Əlamətləri isə sidiyə gedərkən yanma hissi, göynəmə, tez-tez sidiyə getmə istəyi, sidik kisəsinin tam boşalmaması hissi və aşağı qarın hissədə ağrılardır. Tez-tez sistit olmaq istəmirsinizsə, gündə ən azı 2 litr su için. Cinsi əlaqədən sonra mütləq sidiyə çıxın. Pambıq alt paltarları geyinin. İntim gel və sabunla yuyunmayın. Bir də ki, bağırsaq sağlamlığınıza fikir verin. Çünki qəbizlik sistiti birbaşa artırır. Lakin bunları etməyinizə rəğmən hələ də sistit problemi yaşayırsınızsa, bitki mənşəli Diurenes tabletlərindən istifadə edə bilərsiniz. Diurenes bildirim ki, dərman deyil, qida əlavəsidir. Tərkibində qızıl çətir otu, levistik kökü və rozmarin yarpaqlarının ekstratı var. Bu bitkilər börəklərimizdə qan dövranını yaxşılaşdırır, antimikrob, yəni iltihab əleyhinə təsir göstərir, daşların yaranmasının qarşısını alır, sidik ifrazını yaxşılaşdırır, sidik qovucu təsir göstərir və sidik yollarında yaranan spazmı da aradan qaldırır. Diurenes istifadə etdikdən sonra bədəndə, ayaqda və üzdə olan şişkinlik azalır. Sidiyə gedərkən yaranan göynəmə və ağrılar aradan qalxır. Məhsulun bir qutusu 1 aylıq müalicə üçün kifayət edir. Porsche istehsalı olan bitki mənşəli Diurenes tabletlərini bütün apteklərdən əldə edə bilərsiniz.